Şəki Elektrik Şəbəkəsinin yeni binasının açılışında rayon rəhbərliyi və Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin nümayəndələri iştirak edib. İlk olaraq binanın foyesində Ulu Öndər Heydər Əliyevin büstü önünə gül dəstələri qoyulub. Qonaqlar binaya baxış geçirib, burada yaradılan şəraitlə yaxından tanış olublar. İki mərtəbədən ibarət olan bina milli memarlıq ənənələri qorunmaqla müasir üslubda tikilib. Geniş işıqlı otaqlara malik tikilidə işçilərin rahat şəkildə çalışması və əhaliyə yüksək xidmət göstərilməsi üçün bütün şərait yaradılıb. Tikintidə istifadə edilən avadanlıqlar isə Almaniyadan gətirilib. Hazırda elektrik şəbəkəsində 162 işçi çalışır. Bina ilə tanışlıqdan sonra konfrans keçirilib. Azər İşıq Açıq Tipli Səhmdar Cəmiyyətinin İnkişaf və İnvestisiya Departamentinin rəisi Toğrul Rəhimov binanın tikintisinə ayrılan vəsait və görülən işlərdən danışıb. İnsanların normal işləməsi üçün, insanların səmərəli işləməsi üçün təbii ki, onlara normal iş şəraitdə yaratmaq lazımdır. Biz, mən sizi inandırım ki, biraz səmimi istəyirəm danışam. Bir manat olsun, yəni bir vəsait ayrılmıyor ki, biz hansısa bir ofisi tikər, nəsə bir yerlə bu işlər aparaq. Amma buna baxmayaraq daxil imkanlar hesabına biz oradan-buradan bunu qalmışıq və demişik. O, ölkədə, eləcə də Şəkidə, əhalini davamlı elektrik enerjisi ilə təmin etmək məqsədi ilə müvafiq tədbirlərin görüldüyünü vurğulayıb. Rayonda köhnə, vaxtı keçmiş avadanlıqların yeniləndiyi, yeni xətlərin çəkildiyi, yeni yarım stansiyaların quraşdırıldığı diqqətə çatdırılıb. Pərvanə Mustafayev, Məmməd Məmmədov, Təbriz Zəkəriyyəbəyli, Şəki.